Hər kəs salam, dostlar, mən Məhəmməd. Bugün sizlərlə birlikdə futbol kartlarımı göstərəcəm. Görək nə qədər burada kart var. Və yeni aldığım FIFA 2019 paçkalarını da göstərəcəm sizlərə. Burada FIFA 2019 kartları, paçkaları var. Əgər bu videoya yaxşı bir like gələrsə, sizlərlə birlikdə bu paçkaları açacağım. Burada bilməm nə qədərdir, onun neçə olmalıdır. Hə, mən o şəhərlərdən çox aldım ki, bunların içindən yaxşı oyuncular çıxır. Biraz da sarı aldım, biraz da fərqlisini aldım. Göyünü tapamadım, amma bunları tapdım. Yaxşı bir like gələrsə bunları da açacağım. Bunları qoyuram bir qırağa. Açanda görəksiniz onları da. Və kartlarımı sizlərə göstərəcəm. İndiyə qədər açdığım kartlar və yetişə kartlarımı, futbol kartlarımı göstərəcəm. Buradakı Messi-ləri götürüm. Bugünkü videomuz yəni futbol kartlarımdır. Bu video sizlərdən 10 like gözləyirəm ki, növbəti videomuz daha da maraqlı olacaq. 10 like ataraq bizə dəstək ola bilərsiniz. 60 abunəyə. FIFA 2019 kartlarımdan başlayıb. Məhəmməd Salah, Miller, Herrera, Miller, Mascherano, Tolisso, Alex Telles, Griezmann, Busquets, Suarez, Buffon, Kingsley Coman, Caballero, Nico Gaitan, De Gea, bu da cırılmış bir kart, Allahım, Messi, Agüero, Yarmolenko, Agüero, Yaya Toure, Cristiano Ronaldo'nun goleyi, kim ne varsa yazsın bundan, Messi yoktu mende onun, Fernandinho, Patrick Evra, Courtois, Andre Gomes, Keylor Navas, Marc-Andre Ter Stegen, Sané, Koke, Hummels, Morata, Oliver Giroud, Benzema, Ibrahimovic, Zewalcott, Lucas Podolski, Gerard Pique, Morata, Andre Gomes, Hazard, kartları koydum buraya. Hazard, Akinfeev, Müller, Koke, Eden Hazard, Rakitic, Griezmann, Yarmolenko, Emre Mor, William, Müller, Knoplayan. Dostlar, bu oyuncunun adını zəhlim diyor. Knoplayanka. Bir de bu kartlardan yığanlar yazsın. Bu kartlardan ben yığmırdım. Udmuşam. Antonio Candreva, Xabi Alonso, Isco, Neymar, Messi, Castro, Gonzalo Castro, Mario Götze, Nolito, Arda Turan, Goley, Hulk, Arda Turan, Rafael Varan, De Bruyne, Çorluka, Alex Witsel, Casillas 2016'nın kartı, 2017. Nolito, De Bruyne, Di Maria, Arda Turan, Agüero, Eric Lamela, Cahil, Jordi Alba, Eşarabi, Cristiano Ronaldo, Messi. İki dənə belə Messi var. Öyle doğru, mən bazı kartlarım hər iki var. Bunlar böyük kartlar dostlar. Bunların da bölümü gələcək. Bunları hələ çəkmirəm. Dostlar, burada da FIFA varmış. Göstərməmişim. Dostlar, bu kartlar da belədir. Sizdən açmışdıq bu kartları. Hələ burada var yenidə. Isco, Realdan oyuncular azdı. Coutinho, Salah. Salahdan 3 dənədir. Bu ne kadardı? Az dələ ki böyle kartlarda. Qart Bale, Məhəmməd Salah, Di Maria və David Alaba. Dostlar, kamera necə çəkir? Məncə bomba çəkir. Roger necə şey? Ben baxım nə? Üzünü görür necə şey? Olaqlı. İndi olur. Yaxınlaşdıranda kameranı. Hmm.
Yox, alınmır. Dostlar, gördüyünüz üzərə, yəni bu da mənim böyük kartlarımdır. Ay, da qarışdı bunlar. Bunlar da Ramos, Modric. Bunlar da pullardı, biraz azdı bunlar. Çox nəcirləmişəm bunların. Kart, bunun çox pulunu verirdim, kart alırdım bunlar. Bu yaxınlarda dostlar yeni kartlar çıxsa, yəni siz bu da 10 avrodur dostlar. 10 avro çıxmışdı kart açılımında, bunu qoyum bura. Bunu qoymamışam dəstəyə. Bunlar da Çempionlar Liqası kartları. Bizim ən çox izlənən videomuz Çempionlar Liqası kartlarıdır. 600 izlənməyə gedir artıq o video. Yəni o videoya gedin baxın məncə. Çünki çox maraqlıdır. Hədəfimiz 1K'dır onun izləməsini kaldırmak. Bakın bu kartta böyle. Bu Messi var bende. Messi var. Bəli dostlar, gördüğünüz üzere yani kartların ikinci bölümü gelicek. Bu video sizlerden 20 like gelirse bu karttan hamısını açacağım sizlere. FIFA 2019 kartlardı gördüğünüz üzere. Bundan hamısını açacağım. Belki de burada bir 40 tane saqqız çıxar. Yani bu çehralardan siz de alın. Yani bunun içine 2 tane çıxma ihtimali olur. Yani mesela bunu el vururam, görmücü, yani bərk edilirse, nazikleri olursa, yani onun içine bir tane saklı çıxacak. Ama böyle bir, yani çok düşük içinde mesela birinci iki tane var. Ben de böyle dostlar, bunları açacak size yani birlikte. Bunları burada yazacağım ve kart açılımında sizlere göstereceğim. Bəli dostlar, videomuz bura qədərdi. Növbəti videolarımızda görüşənə dək sağ olun, salamat qalın.